Kese icazə vermərəm ki, 50 ildə mən damla damla, zərrə zərrə özümə yığdığım o hörməti, adı, sanı, statusu kimsə bir naşının biri çıxıb, orada məni təhqir eləyib, mənim ünvanıma, məni ələ salsın efirdə, ələ salmaq niyyətinə gəlib, məni alçaltmaq niyyətinə gələni, mən onun stopunu elədim, otuzdurdum. Yerində. Xalq artistləri İlhamə Quliyeva ilə Nasperi Dostəliyeva arasında məhkəmə savaşı hələ də davam edir. Bu dəfə məhkəməyə Nasperi Dostəliyeva üst tutub. Yasamal rayon məhkəməsinə şikayət edən sənətçi, həmkarı İlhamə Quliyevadan nə az, nə çox 100 min manat təzminat tələb edib. Bu barədə Aznews Aza Yasamal məhkəməsinə məlumat daxil olub. Məlumatı Nasperi Dostəliyevanın vəkili Yunis Vəliyev də təsdiqləyib. O deyib ki, İlhamə Quliyevanın ATV telekanalının canlı yayımında işlətdiyi ifadələrə görə şərəf və ləyaqətin müdafiəsi ilə əlaqədar Yasamal rayon məhkəməsinə şikayət veriblər. Xatırladaq ki, İlhamə Quliyeva ATV-nin efirində Nasperi Dostəliyevaya xitabən "Mən yemirəm, yedizdirirəm" demişdi. Onu da bildirək ki, xalq artistləri arasındakı növbəti iddia ilə bağlı məhkəmənin vaxtı gələn həftə bilinəcək.